Salam, axşamınız xeyir gənclər. Gəncəm efirdədir. Yalanın ən böyük düşməni həqiqətdir. Yalan danışarkən insan daxilən narahat hiss edir. Doğru dedikdə isə bunun əksinə insan fərəhlənir. Bugünkü mövzumuz yalan haqqında olacaq. Ümumiyyətlə, yalanın ağı qarası olurmu? Yalana başvuran gənclər bunu hansı səbəblə edir? Hamıdan üstün olma psixologiyası gəncləri hara aparır? Bugün bu mövzular ətrafında müzakirələrimiz olacaq. İndi mövzu ilə bağlı sujetimizi izləyək, sonra qonaqlarımızla birlikdə qaldığımız yerdən davam edərik. Yalançının evi yandı, heç kəs ona inanmadı. Doğrularla üzləşmək qorxusu. Doğru olmayan bir xəbəri qəsdən uğurlu və uğursuz şəkildə insanlara nəql etmək. Fənə, deməli, mətnin, sujetin, kadrlar, webin vaxtında hazır olacaq elə? Hə, Aysel, narahat olma. Hər birisini çatdıracağım. Tamam, əla, inanıram sənə. Sağ ol. Ya, sağ ol. Mən bunları çatdıra bilməyəcəm. Niyə yalan danışdım axı? Uğur qazanmaq üçün söylənən yalanlar. Bu sevinç insanların təriflədiyi müddətə qədər olur və əslində gerçək deyildir. İnsanların yalana baş vurma səbəbləri və içərisində olduğu situasiyalar fərqlidir. Ancaq danılmazdır ki, ona ən çox səhv etmək qorxusundan müraciət edirlər. Bu da əsasən uşaqlıq travması ilə olur. Ailə təzyiqi və tənqid edilməkdən qorxmaq insanın yalan danışmasına səbəb olur. Hər zaman haqlı olmaq istəyi də bəzi gəncləri həqiqətləri fərqli ifadə etməyə sövq edir. Bununla da onlar eqolarını tətmin etdiklərini düşünürlər. Necə edeyim, açım? Aç, aç. Alo? Bəli, Aysel xanım. Alo, Ülfanə. Bəs sən demişdin materialların hazır olacaq, yoxdur axı? Aysel xanım, mən biraz narahat oldum. Boğazım ağrıyır, heç yaxşı deyiləm. Ona görə işlərimi çatdıra bilmədim. Necə yəni? Bəs dedin hazır olacaq, mütləq olur. İndi necə oldu, yaxşı idin bayaqları, birdən necə oldu xəstələndi? Bax, Ülfanə, mən bunun tam olaraq fərqindəyəm. Bayaqları Lalə ilə də danışdım. Lalə mənə dedi ki, gedirəm Ülfanə gidə əylənməyə. Yəni, bu necə olur? Hə, Lalə gəlirdi bizə. Sadəcə mən narahat idim deyə ona görə gəldi. Heç olmasa yalan danışırsan, bir iş yoldaşını bura qatma. Deyəcə söz tapıram. Nə oldu Ülfanə? Aysel xanım yalan danışdığımı bildi Lalə. Mən həqiqətən yaxşı idim, amma işlərimi çatdıracağımı inanırdım. Çatdıra bilmədim. O da bildi ki, yalan danışıram. Mən sənə dedim, axı yalan danışma. Axı yalan ağı qarası olmaz. İnsan beyni ağ və qara yalanı seçəcək qədər inkişaf etməyib. Ancaq bəzən qarşıdakı insanı incitməmək üçün müraciət edilən yalan arzu olunmaz nəticələr doğurur. İnsan bəzən öz dediyi yalana inanır ki, bu da mitomaniya xəstəliyi olaraq qeyd edilir. Yəni, şəxs dediyi yalanın doğruluğuna inanır. Sujetimizi izlədik, həqiqətən sujetdən də göründüyü kimi yalanın ağı və qarası olmur. Əlbət, bir gün yalanımız ortaya çıxacaq. Bugünkü mövzumuz da yalan haqqındadır. Həqiqətən çox maraqlı mövzudur. Elə isə heç vaxt itirmədən qonaqlarımızı təqdim edək. Bugünkü qonağımız psixoloq Sona Davudova. Digər qonağımız isə Türkan Albabayeva, aktiv gənc. Salam, salam, xoş gəlmişsiniz, xoş gördük sizi. Sağ olun, xoş gördük. Bəli, deməli bugünkü mövzumuz bəlli olduğu kimi yalan haqqında olacaq. Ümumiyyətlə Sona xanım ilk dəfə sizdən başlamaq istəyirəm sualımızla. Bir gənc yalan danışmağa niyə ehtiyac duyur? Ümumiyyətlə yalnız gənc yetişkinlər yox, yalan uşaqlıqdan başlayan bir məsələdir. Lakin uşaqlıqda bunun bilinçli tərəfləri fərqli olur, yetişkinlikdə, gənclikdə isə artıq fərqli bir şəkildə olur. Hətta bəzən o qədər artıq biz bunu mənimsəyirik ki, düşünürük ki, bu bizim xasiyyətimizin bir parçasıdır, bu bizim özümüzü qorumağımızın bir parçasıdır və ya bu bizim rəftarımızın bir parçasıdır. Amma təəssüf ki, belə deyil. Bunun kökündə də mütləq şəkildə hansı səbəblər dayanır. Ümumiyyətlə, yalanın bir çox növü var. Hətta ən ağır növləri patoloji yalançılıq var. Yalan təkcə eyni zamanda bir xüsusiyyət olsa da, hər hansı başqa-başqa pozuntuların ayrılıqda bir simptomu da ola bilir. Və bu artıq ən ağır hallarda olur, hər hansı bir xəstəliklərin içində olur.
Və bəzən psixoz yönümlü pozuntularda da yalan danışma halları olur ki, insan tutalım ki, hansısa böyük şəxsiyyətlərinin ünsiyyətinin olduğunu deyir və s. Bu kimi vəziyyətlər də ola bilir. Lakin gəlsək, yalan nədən başlayır? Ümumiyyətlə, insan niyə yalana ehtiyac duyur? Baxır bu yalanın növünə, hansı sahədə ehtiyac duyur? Bütün hallarda insanın müəyyən bir tələbatları olur. Özünü təsdiqləmək kimi, güvən qazanmaq kimi, və ya nədənsə qaçmaq istəyir, məsələn, tənqiddən qaçmaq kimi, qorunmaq kimi. Az öncə sizin hazırladığınız sujetdə də çox gözəl qeyd elədilər orada. Bəzən valideyn təzyiqindən irəli gələr bu, özünü müdafiə eləmək üçün düşünür ki, bunu irəli sürsəm artıq ardını gətirərəm. Amma yalanın belə bir xüsusiyyəti var ki, o qar topu kimi böyüyə-böyüyə gedir. Daha sonra artıq işin içindən çıxılmaz bir hal yaranmış olur. Türkan xanım, bəs ümumiyyətlə yalan sizin üçün nə ifadə edir? Siz yalan danışan birini görəndə ona qarşı münasibətiniz necə olur? Ümumiyyətcə, yalan hamı üçün, belə deyim, xoşa gəlməyən bir haldır. Təbii ki, mənim üçün də. Yəni, hətta bəzən düzdür, elə bir situasiya yaranır ki, bəzən biz özümüzdə yalan danışmağa məcbur oluruq. Xanım da qeyd etdiyi kimi, bəzən tənqiddən çəkinirik, bəzən qınaqdan çəkinirik, bəzən valideynlərimizin belə deyim, bizə olan baskısından çəkinirik. Biz özümüzdə bəzən yalan deməyə məcbur qalırıq. Kiçik yalanlardan başlayaraq insan yalana öyrəşir, yalan danışmağa artıq vərdiş eləyir və o artıq belə deyim, bəzi insanlar var ki, artıq yalan danışmamış dura bilmir. Çünki artıq xarakterinə hopub sanki o yalan. Bir gənc olaraq sizin fikrinizcə, gənclər hansı mövzularda daha çox yalan danışır? Mən belə fikirləşirəm ki, bu yaşla əlaqəli xanım qeyd etdiyi kimi bir şey deyil. Məsəl üçün, ta körpəlikdən, uşaqlıqdan bizdə də olubdur belə bir şeylə. Məsələn, müəllimə yalan danışmışıq, sabah edirəm və yaxud da ev tapışırıqlarını yoldaşımızdan köçürdürək. Ancaq müəllimlərimiz də bizə bunu çox qeyd edib ki, siz özünüz aldadırsınız, bizi aldatmırsınız. Yəni, bu bizim üçün, biz özümüzü aldadırıq. Eləcə də işdə olur bəzən rəhbərlərimizin gözündən düşmək deyə və yaxud da işlərimizi bəzən çatdıra bilmirik. Çatdırarıq, sonra edərik deyərək özümüzü aldatmış oluruq. Eləcə də ailə vəziyyətində bəzən belə deyim, bəzi ailələr var ki, keçmiş fikirli və yaxud da mentalitetlə bağlı uşaqlar üzərində çox baskı edir. Dostları ilə harasa gedəndə icazə vermir. Uşaqlar da belə deyim, öz ətrafındakı dost tanışlardan geri qalmasınlar deyə bəzən yalan danışma məcbur qalırlar. Yalan ancaq ki indiki valideynlər daha çox müasirdilər. Düzdür, ancaq bəzi ailələrdə bu problemlər var. Sona xanım, ümumiyyətlə gənclər niyə yalana bu qədər meyillidir? Onlar düşdükləri vəziyyətdən çox professional şəkildə çıxdıqlarını mı düşünürlər? Gənclər niyə yalana meyillidirlər? Bunun bir çox səbəbləri var. Burada gəlin sosial faktorları, psixoloji faktorları daha çox analiz eləyək, təbii ki, ixtisasımız uyğun olaraq. Burada birinci önəmli olan ailə modelidir. Bəzi bizim özümüzdə, belə deyim, aşkarladığımız tərəflər, bəzən valideynlərimizdən irəli gələn məsələlər ola bilər. Məsələn, bunlar nələr ola bilər? Ən elementar bir şey, valideyn özü hər hansı bir tütün məhsulu istifadə eləyir, məsələn, siqaret istifadəçidir, amma uşaqlıqdan uşağına bunu qadağan eləyir ki, olmaz, pis bir şeydir, qətiyyən doğru deyil, birdən görsəm ki, sənin əlində siqaret var, təhdid eləməyə başlayır və təbii ki, bu qadağan olunmuş nələrsə daha da meyilli olmağa başlayır, daha da cazibədar görünməyə başlayır həmin gəncin gözündə və onu istifadə eləməyə başlayır və bunu hansı şəkildə istifadə edir? Təbii ki, aşkar şəkildə istifadə edə bilməz valideynin, müəlliminin və s. böyüklərin göz önündə xəlbət bir şəkildə istifadə edir və tutulduğu halda da neynəməyə məcburdur? Yalan danışmağa, hansısa bir şəkildə o vəziyyətdən çıxmağa, çalışmağa məcburdur. Yəni, məsələn, ən bəsit nümunələrdən biri budur. Və ya, məsələn, valideynlərin özlərinin etdikləri hər hansı başqa digər bir şeyləri uşaqlarının o yaşda etməsinə aşırı dərəcədə belə deyim, hədsiz reaksiyalar vermək, hədsiz böyük tənqidlər, hətta təhqirlərlə nəticələnmək buna nümunə ola bilər. Məsələn, biz çox öz nümunəmizdə görürük pasiyentlərimizdə. Valideynlər müqayisə edirlər bəzən öz evladlarını ki, məsələn, kimsə səndən daha yaxşı oxuyur, o xaxın uşağı səndən filan işdə yaxşıdır, xaxın qızı səndən filan şeydə yaxşıdır. Və bəzən
anlamırlar ki, yəni hər kəsin öz fərdi xüsusiyyətləri var. Sənin də uşağının mütləq hansısa bir yaxşı tərəfləri var. Yəni onun yaxşı rəsim çəkməsi, riyaziyyatı daha zəif qavraması onun bir əksikliyi və ya cəmiyyətdə bir yetərsizliyi deyil. Amma bu səfər nə baş verir? Məsələn, uşaq riyaziyyat dərsində və ya başqa dərslərdə xəlbət bir rəsimlə məşğul olursa, hər hansı bir işlə məşğul olursa, digər tərəfdən fəndə bir zəifləmə baş verirsə, bunun tənqidiylə üzləşmə qorxusunu yaşayır və yenir həmin dərsdən uzaqlaşa bilir, məktəbdən qaça bilir və s. Bəli, mövzumuz hal-hazırda maraqlı davam edir. Biz suallarla mövzunu daha da aydınlaşdıracağıq. Ancaq indi isə fasiləmiz var. Fasilədən dərhal sonra isə qaldığımız yerdən davam edəcəyik. Bəli, mövzumuza qaldığımız yerdən davam edirik. Türkan xanım, ümumiyyətlə baxın, gənclər var ki, bəzi hallarda, Sona xanımın da qeyd etdiyi kimi, bəzi hallar olur ki, biz o hallardan, belə deyək, özümüzü qurtarmaq üçün yalan danışırıq. Ümumiyyətlə, sizin özünüzdə belə hallar olub mu? Olub, əlbəttə ki. Yəni, mən belə fikirləşirəm ki, hər bir insan həyatında kiçik də olsa bir yalan danışdığı vaxtlar olubdur. Buna da, belə deyim, çalışdığım qədər, bacardığım qədər yalan danışmamağa çalışıram, əsas da valideynlərimə. Çünki onların gözündən özgüvənimi, belə deyim, qırmaq istəmirəm. Bu mənim özümə zərər olar. Ən azından valideynlərim mənim güvənir və nəsə addım atanda fikirləşirəm ki, valideyn mənə bunu güvənir, nəyəsə icazə verirsə, mən də onların güvənini yerə vurmuyum. Ancaq ki, bəzi hallarda olub məndə də yalan danışmaq. Sona xanım, ümumiyyətlə, gənclərdə belə bir adət halını almış bir xüsusiyyət var ki, olduqları vəziyyəti kiməsə izah eləyə bilmək istəmirlər və yalan danışırlar. Məsələn, ağlayırlarsa deyirlər, ağlamıram, kimisə sevilərsə ümumiyyətlə sevmirəm və yaxud da hər hansısa bir duyğularını gizlətməyə çalışırlar. Bəs ümumiyyətlə, bu psixologiya nədən irəli gəlir? Çox gözəl sualdır. Bunun bir çox səbəbləri var. Yenə də məsələ biraz gedir ailəyə, valideynlərə çıxır. Ümumiyyətlə, yeniyetməlik dövründə, xüsusən də, yəni biz gənc deyəndə, belə deyim, artıq bu yaşdan nəzər ala bilərik insan. Çünki bizi düşünürəm ki, həmin yaş qrup insanlar da izləyir. Ona görə də biraz onlara xitab eləməyə çalışacağım. Yeniyetməlik dövrünün, sağlam yeniyetməliyin belə bir xüsusiyyəti var. Deyirlər, uşaq özünə qapanır. Otaqda tez zaman keçirir, ağlayır, amma bilmirik səbəbini, bizə qarşı agresivdir. Yəni, bu valideynlərin şikayəti olur. Əslində, sağlam yeniyetməliyin göstəricisi budur. Çünki yeniyetməlik dövrü başladığı vaxtdan etibarən 10-11 yaşlarında beynin müxtəlif bölgələrində də aktivləşmə başlayır və bu zaman insan yenidən bir özünü kəşf dönəminə girmiş olur. Öz duyğularını, düşüncələrini, mənliyini, kimliyini dərk eləməyə başlayır. Öz sosial statusunu, rolunu qazanmağa çalışır cəmiyyətdə ki, bu çox önəmlidir. Bəzən evdə özünü aid hiss eləyə bilməyən, dəyərli hiss eləyə bilməyən uşaq özünü hansısa bir qrupun içində görməyə çalışır. Bu bəzən hansısa xoşa gəlməz qruplar da ola bilər, amma bəzən hansısa bir aşırı dərəcədə fanatizm dərəcəsində hansısa bir komandaya azarkeşlik eləmək, hansısa bir məşhura azarkeşlik eləmək halları da ola bilər ki, özünü aid hiss eləmək istəyir, var olduğunu hiss eləmək istəyir. Lakin bunu evdə, cəmiyyətdə və ya məktəbdə tapa bilməyən uşaq artıq yalana başvurmağa başlayır və ya əks halda müxtəlif başa çıxma şəkilləri var beynimizin. Qarşı gəlib, mübarizə aparıb, qalib ola bilmədiyini hiss elədiyi zaman isə qapanma vəziyyətinə keçməyə başlayır, yəni bir qaçış modunda olur. Ki, bu da çox təhlükəli bir vəziyyətdir əslində. Demirəm, hər dəfə insanın özünə qapanması, ağlaması, cəmiyyətdən uzaqlaşması təhlükəli bir haldır. Yox. Amma artıq bunun bir müəyyən bir davam etmə müddəti var. Və bu dövrdə də valideynlərin çox ehtiyatlı olmuş olması lazımdır ki, buna diqqət etməliyik. Bəli, Türkan xanım da qeyd etdi ki, kiçik vaxtda biz müəllimələrimizə, dostlarımıza yalan danışırıq. Bunlar, belə deyim də, ağ yalan sayılır. Ümumiyyətlə, soruşmaq istəyərdim ki, Sona xanım, yalanın ağı qarası olur. Yalanın ağı qarası olur dediyim zaman mən belə başa düşürəm. Əgər danışılan hər hansı bir yalan bizim yalnız özümüzü hər hansı bir situasiyadan çıxarmaq üçündürsə, buna ağ yalan deyirlər adətən. Qara yalansa o vaxt deyirlər ki, artıq biz bir başqasının da həyatını təhlükə altına almış oluruq, bir başqasının da sarsıdacaq bir vəziyyət yaratmış oluruq. Düşünürəm ki, buna da qara yalan deyirlər. Yəni, mən bunu belə anlayıram ən azından.
Və bütün hallarda yalan yalandır təbii ki, amma istəyir başqa bir mövqelərdən baxanda da bəzən iki insanın münasibətində bir gərginlik ola bilir. O münasibətləri daha da gərginləşdirməmək adına belə deyim, onun işlətdiyi hansısa ifadələri və ya hansısa bir vəziyyəti başqa şəkildə təqdim eləmək və ya belə deyim, cütlüklər arasında münasibətlərin pozulmaması üçün nələr isə artıq fərqli formada təqdim eləmək. Bunlar düşünürəm ki, bəzən ağ yalanlar ola bilər. Məsələn, övladlar arasında da bəzən valideynlər bu kimi yalanlar danışa bilirlər. Burada məqsəd təbii ki, onların daha çox ziyan almamasıdır, zərər görməməsi ola bilər. Bunları ağ yalan kimi demək olar ki, bunlar düşünürəm ki, bağışlanılmaz hallar deyil. Amma qara yalan biraz adından da göründüyü kimi artıq bir başqasının həyatını təhlükə altına alırsa, bir başqasının güvəninin sarsılmasına səbəb olursa, fərqi yoxdur, bu övladımızdır, valideynimizdir, rəfiqəmizdir, sinif yoldaşımızdır. Burada artıq, belə deyim, vəziyyət daha təhlükəli bir hal almağa başlayır. Yəni, bir var biz yalan danışırıq ki, hansısa təhlükənin qarşısını ala, bir də var bizim danışdığımız yalan hansısa təhlükəyə zəmin yaradır. Yəni, bunlar arasında çox önəmli fərq var. Türkan xanım, ümumiyyətlə, bəzi gənclər var ki, özünü daha üstün göstərmək üçün müəyyən yalanlar deyək. Sizin də ətrafınızda belə gənclər var? Var, təbii ki, var. Ən çox, mən buna misal göstərədim, hətta sosial şəbəkələrdə belə. Yəni, bəzilərini həyatda tanıyırıq, necə birisi olduğunu bilirik, necə bir həyat sürdüyünü bilirik. Ancaq bəzi sosial şəbəkələrdə özlərini elə göstərirlər ki, olduqlarından yüksək səviyyədə həyatı yaşadıqları kimi, yəni necə deyim, başqa cür göstərməyə çalışıb. Bunlar da biraz həyatda, yoldaşlarının içində özünü tam, mən belə fikirləşim, tam tanımayan, tam tapa bilməyən insanlarda baş verir bu ən çox. Yəni, biraz da egodan irəli gələn bir şeylərdir ki, yəni, həyatda həqiqətən o yerdə deyil, ancaq sosial şəbəkədə özünü olsun maddi durumdan, olsun iş baxımından, olsun təhsil baxımından daha yüksək göstərmək üçün şəkil çəkib paylaşır, video paylaşır ki, yəni sanki həyatda mən beləyəm. Yəni bu bir çoxlarımızın həyatında vardır, mən belə fikirləşirəm ki, eləcə də mənim də həyatımda var belələri. Əslində, Türkan xanım maraqlı bir mövzuya toxundu. Sona xanım, özünü tapmamış gənclərdə olur bu hallar. Ümumiyyətlə, baxın, elə sosial şəbəkələrdən istifadə edən gənclərimiz də, belə deyim də, filtrlərdən istifadə edən gənclərimiz də bir, belə deyək, tip olaraq yalan danışmış olurlar. Çünki özlərini göstərmirlər tam formada. Ümumiyyətlə, baxın, özlərini aldatmış olurlar da, belə deyək, tam olaraq. Bəs gənclərdə bu psixologiya nədən yaranır? Hətta siz də qeyd etdiniz ki, özlərini üstün görürlər. Bax, bu psixologiya nədən yaranır? Ümumiyyətlə, insanın bu davranışın kökündə duran əsas səbəblərdən biri dəyərsizlik duyğusudur. Natamamlıq kompleksi dediyimiz ona əsas verən dəyərsizlik duyğusudur. Yəni, özünü olduğu kimi qəbul edə bilməyən, öz yaşadıqlarını, öz bədənini, öz sahib olduqlarını qəbul edə bilməyən, mənimsəyə bilməyən, yetərincə sevə bilməmiş və onu dəyərli göstərən, onu dəyərli hiss etdirən mühitdə, ailədə, böyüyə bilməyən uşaqlarda bu hallar çox olur və təəssüf ki, insan bunun fərqinə çox gec yaşlarda varır. Artıq bəzən yetişkinlik dönəmində, həyatın artıq yuxarı yaşlarında biz baxırıq ki, müəyyən bir yerə, müəyyən bir statusa gəlib çatmış insandır. Amma insan bədən dili bar-bar bağırır, mən, mən, mən deyə sanki. Yəni, baxırıq ki, sahib olduğu, olmadığı, bildiyi, bilmədiyi hər bir şey haqqında aşırı dərəcədə bir fikir yürütməyə çalışır və özünü hər kəsə çox ağıllı, çox yüksək statuslu göstərməyə çalışır. Ancaq o cür insanların əhatəsində olmağa çalışır və s. Bunun kökündə dayanan səbəb təbii ki, bir dəyərsizlik duyğusu, bir natamamlıq kompleksidir. Ki, əslində bu insanlar bəzən ətrafdan qıcıq verəcək dərəcədə bir vəziyyətə çatırlar, amma təəssüf gözləri bunu görmürlər. Hər zaman deyirik, bu insanlara özlərini göstərən ən gözəl insan onların övladları olur. İnsanın özündə nə belə deyim, aşırıdırsa, nə çoxdursa, əslində ki, çatmayan odur, onu öz övladına yükləməyə çalışır. Məsələn, bəzən valideynlər şikayət edirlər ki, uşağım tənbəldir və ya yetərsizdir, xalqın uşağı kimi deyil, filan şey, bir sürü səbəblər sayılır. O zaman onlara sual verirəm ki, bəlkə siz özünüz mükəmməliyyətçisiniz. Bir dönün özünüzə baxın da, bəlkə siz özünüz eləyə bilmədiyinizi ondan tələb eləyirsiniz.
bəlkə siz tələbkarsınız, bəlkə siz narsistsiniz. Və əslində bu duyğu insanın özünün belə deyim, həm mental olaraq, həm də fiziki olaraq çöküşü ilə nəticələnə bilir. Sonu xanım, yəni deyə bilərik ki, sosial media üzərindən saxta kimlik yaradanlar tam balaca vaxtlarından sevgisizlikdən əziyyət çəkdiklərinə görə indi sosial mediadakı kütləni öz üzərlərinə çəkmək istəyirlər. Belə bir gözəl Afrikan atalar sözü var, deyir, öz kəndində sevilməmiş uşaq böyüyür və o istiliyi hiss eləyə bilmək üçün bütün kəndi yandırır. Yəni, həqiqətən də bu məncə tam izah eləyir əslində o insanın içində yaşananları. Bir yerdə var ola bilməyən bir insan başqa bir yerdə hədsiz dərəcədə var olmağa çalışır. Ailəsində öz təsdiqini, öz kimliyini tapa bilməyən bir insan iş yerində hamıya hökm eləməyə çalışır, öz dominantlığını irəli sürməyə çalışır, özünə aid olan, olmayan bütün işləri, hətta bəzən iş yerindəki insanların şəxsi həyatına qədər hər bir şey idarə etməyə çalışır. Bəzən bu fərqində belə olmur bu insan. Yəni, biz burada onu günahlandırmırıq. Amma bir dəstək alınması lazım olan vəziyyətdir. Türkan xanım, ümumiyyətlə siz belə bir insanlarla, belə bir tip insanlarla qarşılaşanda onlara necə münasibət bəsləyirsiniz? Xanım çox düzgün vurğuladı, yəni qatılıram mən də xanım dediklərini çox gözəl məlumat verdi. Yəni həmin insanları bəzən mən də anlayışla qarşılamağa çalışıram, əsas onun travmalarına baxıram. Yəni bəzi insanlar var ki, həqiqətən həyatda çox yalancıdır, ancaq bilirəm ki, o uşaqlıqdan yalnız böyüyüb, valideynsiz böyüyüb və bəzən ona görə belə deyim də, onun yalandan keçmək olur. Çünki onun həyatda travmaları, istəkləri çoxdur deyənə, xanım vurğuladığı kimi mənəm, mənəm, sanki özünü nə iləsə sübut eləməyə çalışır. Yəni öz varlığını insanlara göstərməyə çalışır. Yəni elə insanları mən belə fikirləşirəm ki, bəzən başa düşmək lazımdır, anlayışla qarşılamaq lazımdır. Ancaq təbii ki, bunun da həddi var. Bəzən çox-çox yalan da insan səbir kasasını daşdıra bilər təbii ki. Əlbəttə. Sona xanım, Türkan xanım vurğuladı ki, mən belə deyək də normal münasibət bildirirəm. Bəs sizcə doğru münasibət necə olmalıdır belə insanlara? Təbii ki, bir psixoloq olaraq soruşsanız, doğru münasibət üzləşdirməklə olur. Ancaq bunun üçün o insanın seansa gəlməsi lazımdır, terapiya dəstəyi alması lazımdır. Ancaq ətraf mühitdə necə olur? Mümkün qədər təbii ki, belə deyim, olduğu kimi qəbul etməyə çalışıram. Olduğu kimi qəbullanmağa çalışam o insanları. Çünki xanımın da dediyi kimi, insan kökündə hansı səbəblərin olduğunu bildiyi zaman biraz daha qəbullanması, o insana şəfqətlə yanaşması asanlaşa bilir. Amma təbii ki, hər birimiz insanıq, bizim də nələrsə qəbullanmadığımız, artıq nələrsə sərhəd qoymalı olduğumuz zamanlar olur. Yəni, bu çox önəmlidir, məsafə qoya bilmək o insanlara. Çünki bəzən bu dəyərsizlik duyğusu ilə boğuşan insanlar münasibətlərdə sərhədləri çox poza bilirlər. Hətta belə deyim, səndə olan hər hansısa bir şey bəzən görürük ki, bir toksik münasibət yaranır ortada. Məsələn, sən bugün çox gözəl görünürsən, amma sənə o sözü hamı deyir ondan başqa. Amma o özünün adi bir geyimində belə ətrafdan o diqqəti çəkməyə çalışır, sanki səni yoxmuş kimi göstərməyə çalışır, dəyərsizləşdirməyə çalışır. Çünki əslində özü içində dəyərsizlik duyğusu ilə boğuşur. Ona görə də o insanlara qarşı düşünürəm ki, biraz məsafəli olmaq lazımdır ki, incinməmək üçün. Çünki, belə deyək, əgər bir meyvə çürməyə başlayıbsə, o yanındakını da mütləq şəkildə yoluxduracaq. Ona görə də məsafəni qorumaq burada önəmlidir. Sona xanım, ümumiyyətlə belə tip insanlara öz sərt mövqeyimizi bildirib onları ayıltmağa çalışmağımız düzgün münasibət olar. Bilirsiniz, bu biraz aqressiya ilə nəticələnə bilər, qəbul etməyə bilər həmin insan sizi. Çünki əksər hallarda da belə olur. Bilirsiniz, nəyə görə? Ona görə yox ki, siz pis insansınız, ona görə yox ki, sizi sevmir. Ona görə ki, o insanların insana güvəni olmur. Özlərinə güvəni olmadıqları üçün ətrafa da güvəni olmur. Çünki onları yetişdirən insanlara güvənməyiblər. Biz ilk gözümüzü açıb rol modeli kimi götürürük. Atanı, ananı və ya bizə baxım verən hər hansı bir şəxs, nənə ola bilər, bibə ola bilər, xalı ola bilər. Əgər biz bu insanlara güvənməmişiksə, şuur altında belə bir düşüncə yaranır artıq. Deməli, həyatda heç kim güvənilir deyil. Hər kəs güvənilməzdir. Və bu duyğudan yola çıxaraq o insanlar rəftar eləyirlər. Yəni, sizin mövqeyiniz yanlışdır deyə yox.
o bunu belə deyim, sizi qəbul etmək istəmir deyə belə rəftar edir. Bəli, bu yalan mövzusu haqqında biz bayaq sosial media mövzusuna toxunmuşduq. Türkiyə xanım, ümumiyyətlə sosial medianı yalan dünyası kimi qələmə verə bilərik? Bəzən bəli, çünki dediyim kimi sosialla real həyatda insanlar bir olmur, ümumiyyətlə münasibətdə də. Belə deyim, sosial münasibət bizi əslində yaxınlaşdırır kimi göstərir, ancaq uzaqlaşdırır. Yəni, sosial şəbəkədə olan münasibət real həyatda yoxdur bəzən. Məsəl üçün, hər hansısa olub bu bir çoxlarımızda bir-birimizə video atırıq, gülüş smilikləri atırıq, ancaq real həyatda bəlkə də heç o video baxıb gülmürük. Ancaq belə elə qarşımızdakı elə bilir ki, biz qəhqəhələr belə deyim çəkmişik. Və yaxud da hər hansı nəsə xoşumuza gələ bilər, bəyəni atırıq, ancaq bəlkə də biz onu bəyənmirik, sadəcə deyirik, dostumuzdur, tanışımızdır, bəyənə belə deyim də xətri qalmasın deyə. Yəni ona görə də sosial şəbəkələrlə real həyatda çox fərq var. Bəzən real həyatda sevmədiyimiz birisini biz sosial şəbəkədən takibləşirik nələrəsə görə və yaxud da bəzi münasibətlər var ki, sosial şəbəkədə adicə necəsiz sözü. Demək olar ki, hər gün istifadə etdiyimiz sözü necəsiz və yaxud da necəsən sözü. Amma qarşıdakı insan avtomatik yaxşıyam deyir. Amma o sualı verərkən həqiqətən mi onun halını biz soruşuruq və yaxud da həqiqətən mi yaxşıdır? Biz onu real həyatda görmürük. Ona görə də bilmirik həqiqətən o yaxşıdır mı, problemləri var mı? Sadəcə avtomatik sanki yaranmış bir şeydir. Salamdan sonra avtomatik verdiyimiz sual necəsən olur. Ancaq qarşıdakı həqiqətən yaxşıdır mı biz onu bilmirik. Ona görə də sosial həyatın bir parçası aslında çevrilsə də, yəni reallıq deyil, belə deyim. Sonu xanım, Türkan xanım qeyd elədi ki, bəzən elə məqamlar olur, dostumuz hər hansısa bir şey atır, biz onu bəyənməsək də bəyəndiyimizi vurğuluyuruq, gülməsək də güldüyümüzü vurğuluyuruq. Ümumiyyətlə, bu davranışlar həmin insanı itirməmək qorxusundan yaranır deyə bilərik. Ümumiyyətlə, bütün münasibətlərdə, hətta bu valideyn-övlad münasibətində belə, belə deyim, belə bir vəziyyət olur. Bəzən uşaq hər hansı bir şəkil çəkir, gətirir, hər hansı bir iş görür. Təbii ki, o çox möhtəşəm bir əsər olmaya bilər, amma biz onu dəyərləndiririk. Bizim ona göstərdiyimiz reaksiya həmin insana verdiyimiz dəyər qədərdir. Bəzən elə insanlar olur, onlar bizə günlərlə əvvəl mesaj yazıblar, amma heç onu açıb oxumuruq və ya o səsə axıra kimi qulağa asmırıq və ya hansısa göndərdiyi bir nəyəsə materiala baxmırıq. Yəni, bu biraz insanın, həmin insana qarşı münasibəti ilə bağlı bir faktordur. Amma bundan başqa mən demək istədiyim, əlavə eləmək istədiyim bu mövzuya bir şey var. Bəzən insanlar o sosial şəbəkələrdə özlərini fərqli göstərdikləri zaman hətta bu dəyərsizlik duyğusunu bastıraraq da göstərə bilərlər. Yəni, belə deyim, tam o medalyonun əks yüzü kimi. Məsələn, biz elə düşünürük ki, ancaq dəyərsizlik duyğusu daşıyan insanlar daima nələrsə paylaşırlar, daima özlərinin sübuta təsdiq ehtiyacı olduğunu göstərirlər. Amma bəzən insanlar bunun tam dərsi, tam belə deyim, travmayla başa çıxma yöntəmlərindən biri aşırı məntiq yürütmədir. Məsələn, tutalım ki, bu insanlar olduqlarından fərqli bir şəkildə özlərini təqdim eləməyə çalışırlar. Amma əslində, yenə də eyni yerə gəlib çıxır, yenə də dəyərsizlik duyğusudur. Məsələn, tutalım ki, kimsə aşırı şəkil paylaşır, o irad bildirə bilər ki, yəni bu aşırı şəkil paylaşmağına və ya bu qədər, belə deyim, danışmağına, bu qədər özü haqqında deməyinə ehtiyac yoxdur, amma yeni şəkildə özü də o duyğu ilə boğuşur həmin anda. Yəni, qarşı tərəfdə onu narahat eləyən həmin o proses, duyğular onun özündə də olanlardır. Yəni, ona görə bunu biraz ayırt eləmək üçün həmin insanı yaxından tanımaq, uzun zaman keçirmək lazım ola bilir bəzən. Yəni, tam olaraq sosial şəbəkələrdə göstərilən hər şey yalandır mı? Yox. Və ya hər şey gerçəkdir mi? Yox. Ümumiyyətlə, bu mövzu ilə bərabər daha bir əlaqəli mövzu var ki, bu da bədən deyilir. Bu mövzuya qayıdacaq, mövzumuz maraqlıdır, daha çox qollar var yalanın. Ancaq indi isə fasiləmiz var, fasilədən dərhal sonra mövzumuza qaldığımız yerdən davam edəcəyik. Bəli, qaldığımız yerdən davam edirik. Sonu xanım, ümumiyyətlə biz ayrılarkən bədən dili haqqında olan mövzuda qalmışdıq. Buradan davam etmək istəyirəm ki, ümumiyyətlə baxın, bədən dili haqqında olan kitablara oxumaq, belə deyək də video çarxlara baxmaq bizə yardımcı eləyə bilər ki, qarşımızdakı insanın yalan dediyini anlayaq. Təbii ki, yalan danışan insanı bədən dilindən tanımaq mümkündür, amma bədən dili yalnız, belə deyim,
%100 buna səbəbiyyət verə bilməz. Çünki bəzən bədən dili də yanlış anlaşıla bilər. Çünki o qədər mikrosaniyələr ərzində davam edən bir mimiklər ola bilər ki, insan dediyi zaman bunu çox peşəkar, bu sahədə uzman olan insanlar yalnızca, məsələn, hər hansı bir videoda o anı dayandırıb izləyə bilərlər. Amma bu normalda belə biz söhbət elədiyimiz zaman tamamilə qarşı tərəfin heç diqqətini çəkməyə bilər. Çox kiçik mikro ifadələr. Yəni, təbii ki, biz bədənimizi gözümüzü qaçırırıqsa, əlimizi hər hansı bir boynumuza, burnumuza, bir üzvümüzə aparırıqsa, bunlar gözə dəyən ifadələrdir. Amma çox belə mikro ifadələr var ki, bunun üçün artıq peşəkar bu sahədə insanlar bunu bilə bilirlər. Amma mən sizə hamının, belə deyim, təxmin eləyə biləcəyi və hamının ayırd eləyə biləcəyi bir simptomu, belə deyim, əlaməti deyim ki, yalan danışan insanlar danışdıqları yalanı çox detaylı formada danışırlar. Yəni, bir insanın yalan danışdığından şübhələnirsinizsə və ya ayırd eləmək istəyirsinizsə, o danışdığı cümlələri nə qədər bəzədiyinə baxın, detaylı danışın. Bəzən yalan danışan insanlar hadisəni çox belə təfərrüatı ilə geniş danışmağa çalışırlar. Olan insan, onu həqiqətən yaşayan insandan fərqli olaraq, məsələn, tutalım ki, bir yanğın baş verir, onun şahidi olan insan şokda ola bilər, heç danışa bilməz. Amma heç onu görməyən insan onu çox təfərrüatı ilə danışa bilər. Bilirsiniz nəyə görə? Çünki orada bir duyğu işə düşmür. Orada məntiqi ilə artıq fikirləşir ki, burada nə ola bilər? Bir yanğın baş veribsə, məsələn, insanlar qorxurdu, alov hər yeri götürmüşdü, nə bilim, heç ara görünmürdü, göz gözü görmürdü, bədəni məsirdi və s. Amma həqiqətən də bunu yaşayan insan bunu dilinə gətirə bilmir. Yəni, ən mənim özümün təcrübəmdə çox diqqət etdiyim məqamlardan biri yalan danışan insanların bəzən sırf elə bunu bastırmaq üçün aşırı dərəcədə emosional, göz kontaktını kəsmədən və ya belə deyim, ard-arda cümlələri tamamlamasıdır ki, sanki elə belə də olmalıymış. Yəni, normalda standart yanğın prosesi belə olur. Amma orada tamamilə başqa bir şey yaşanmış ola bilər. Və ya kimsə məni təriflədi, bu özəlliklərim dedi. Hansı ki, həmin insan heç onun özəlliyindən ola bilər ki, xəbərdar deyil. Amma özü gedişatı bildiyi üçün, prosesi bildiyi üçün elə tamamlayır, inandırmağa çalışır. Yəni, bəzən çox detaylı, uzun, abartılı danışıqlar da bir yalançılıq əlaməti ola bilər. Doğru danışan insan isə ondan nisbətən hər hansısa bir mövzunu açıqlayarkən, hər hansısa bir detay unudub, onun sonradan yenidən dilə gətirdiyində. Bəli, bəli, bəli. Bu da çox önəmli bir faktordur həqiqətən. Türkan xanım, bəs siz necə qarşınızdakı insanın yalan danışdığını hansı məqamlarda başa düşürsünüz? Ümumiyyətlə, bədən dilindən anlaya bilirsiniz ki, bu insan yalan danışır. Mən elə fikirləşəm ki, yalan danışan insana tez-tez suallar verməklə haradasa anlamaq olar. Çünki bəzən yalan danışan insan özü də unudur əvvəl nə dediyini və ona tez-tez suallar verdikcə artıq unutduğuna görə haradasa bunu anlamaq olur, artıq yalan mı danışır, doğru mu danışır. Bir də bəzi insanlar var ki, yalan danışanda avtomatik gülür. Yəni, buradan da anlamaq olur ki, yəni bu nə isə özü də belə deyim də danışdığına inanmır deyənə gülür. Yəni, belə hallarda anlamaq olur. Ümumiyyətlə, bəzi yalanlar var ki, patoloji hal almağa başlayır və artıq bunu belə deyək də öz rutin həyatlarına çevirməyə başlayırlar gənclər. Artıq yalan üstünə yalan, yalan, yalan. Ümumiyyətlə, yalanla başlayan bir belə deyim də dostluq əlaqələri, ümumiyyətlə, ailəmizə özümüzü təqdim etmək, bu necə bir sonla sonlanır? Təbii ki, yalan kimisə zərər çəkməsi ilə də sonlana bilər, danışan şəxsin özün zərər çəkməsi ilə də sonlana bilər və ya kiminsə, belə deyim, psixoloji olaraq zərər çəkməsi, fiziki olaraq zərər çəkməsi ilə də sonlana bilər. Amma bütün hallarda xoş qarşılanan bir şey deyil, yəni belə deyim, bu dərəcədə böyük yalanlar danışmaq. Bu bəzən olur böyük ailə sirləri, bu bəzən olur bizim praktikamıza rast gəlir, məsələn, övladlığa götürülən uşaqlar, düzdür. Burada yalan danışılmır, amma bunun etiraf olunmaması, danışılmaması və ya şəxslə bağlı hansısa bir önəmli detay, xüsusən də burada, belə deyim, önəmli məqam bunun o insana xeyir mi, yoxsa ziyan verdiyimidir. Bəzən çox ağır xəstəliklərdə nəziyyət çəkən insanlar ola bilir ki, artıq sağalmaz bir vəziyyətdədirlər, ömürlərinin son günlərini yaşayırlar və s. Təbii ki, bunu o insana deməklə biz heç nə əldə eləmiş olmuruq. Amma ən azından onun o günlərdə hansısa bir sevdiyi bir şey reallaşdırmaq, arzusunda olduğu bir şey reallaşdırmağa çalışmaq, görüşmək istədiyi
bir insanla görüşməsini təmin eləmək və s. Bunlar işə yaraya bilən faktorlardır. Yenə də dediyim kimi, məsələ şəxsə və vəziyyətə görə dəyişə bilər. Sonra xanım, ümumiyyətlə bu yalan danışmaq mövzusunda araşdırma eləmişdim ki, mitomaniya xəstəliyi var ki, bu həmin insan öz yalanına özü də inanır, öz xəyalında qurduğu bir şeyə yalan kimi danışır və özü də inanır. İstəyərdim bu xəstəliyi haqqında biraz bizə ətraflı məlumatlar verəsiniz. Xəstəlik dediyim zaman bu bir, belə deyim, bəlkə də xəstəlik hesab oluna bilər, bir sindromdur və insan artıq patoloji bir halda öz danışdığı yalanlara inanmağa başlayır və inandığı zaman da bir var ki, biz bir yalan danışırıq, onun yalan olduğunu bilirik, yəni ardını gətirmirik, o formada artıq davranmırıq, amma burada insan danışdığı yalanın artıq içinə girir, o dünyanın içində yaşayır, o danışdığı yalan kimi davranmağa başlayır, danışdığı yalan tərzində hiss eləməyə başlayır, hadisələrin gedişatına o şəkildə yön verməyə başlayır və bu da artıq ətrafdan insanların zərər görməsi və ya hiss olunacaq dərəcəyə gəlib çatdığı zaman təbii ki, bir müalicə prosesi ilə belə deyim, yekunlaşmalı olur. Sonu xanım, bəs ümumiyyətlə bu sindromun başlıca səbəbi nədir? Nədən yaranır bu sindrom? Bunun bir çox səbəbi ola bilər. Yəni, hər hansı bir böyük bir travma buna səbəb ola bilər, başlanğıc ola bilər, ailə travması ola bilər, münasibətlərlə bağlı ola bilər, uşaqlıqdan gələn hər hansı bir travma ola bilər. Yəni, bu kimi şeylər, belə deyim, anadan gəlmə doğuldu, dil açdı, yalan danışmağa başladı, olmur. Bunun kökündə hər hansı mütləq şəkildə bir travmaların dayanmış olması lazımdır. Yəni, bu sindromdan əziyyət çəkən insanlar daim kiminsə onun üzərində qayğısını hiss etməyə çalışır, kiminəsə sevgi görməyə çalışır deyə bilərik. İlkin mərhələdə ola bilər, amma artıq bu bir xəstəliyə çevrilibsə, orada insanın belə deyim, hədəfi qayğı və ya sevgi görmək olmur. Orada insanın hədəfi, bir hədəfi də olmur daha doğrusu. Artıq bu onun bir növ şəxsiyyətinin bir parçasına çevrilmiş olur. Türkiyə xanım, ümumiyyətlə, baxın, siz həyatınızda heç patoloji bir yalancı ilə qarşılaşmışsınız. Bu mənfi bir haldır, bilirəm, amma yenə də soruşmaq istədim. Qarşılaşmışam, bəli, qarşılaşmışam. Nə etmişsiniz bu zaman? Axır əvvəl belə deyim də, ona bildirməmişəm yalan, yəni bunu bildiyimi. Yəni belə olan hallarda özümü elə göstərirəm ki, onun yalanlarına inanıramış kimi. Çünki artıq bilirəm ki, onun xarakteri belədir və o artıq bilsə ki, mən onun yalanına inanıram, başqa cür, daha necə deyim, başqa yollara əlatar deyim, daha böyük yalanlarım keçər. Onun üçün ona bildirmirəm onun yalan danışdığını bildiyimi və o yalan danışdıqca onun bir baxışından artıq necə deyim, ona sual veririk başqa bir, bayaq qeyd etdiyim kimi sual verdikcə başqa bir şey dediyinə mən onu başa düşürəm ki, yəni qarşımdakı insan yalan danışır və belə deyim, cəmiyyət, onun ətrafındakılar da o insanı artıq elə tanıyır və bu heç bir xoş bir hal deyil, həqiqətən ailə içində, dost tanış içində insanı elə tanıması, yəni belə deyim, həmin insanın şəxsiyyətini alçaldan bir şeydir. Hətta indi bəzi tanışlarımız tutalım, deyir ki, Türkan, tutaq ki, sənə səhər falan şey gətirəcəyi və yaxud da filan vaxtı görüşək. Yəni, o insan yalancıdırsa, deyirəm ki, bu saatı deyibsə, bir saat sonra gələcək, bunu deyibsə, bunu eləməyəcək. Artıq bəli, bilirik, yəni, bu da xoş hal deyil təbii ki, dost tanışların da içində mənfi haldır. Artıq onun adının üzərinə sanki yalancı damğası yapışdırılıb. Bir də bəzən olur ki, bu yalan insanın konfort zonasına çevrilir o insanların, belə deyim. Yalan danışmaq üçün bir səbəb olmasa belə, adi özü haqqında dediyi bir şeydə belə artıq yalan məlumat vermiş olur. Məsələn, bugün bura gedibsə, harasa bir yer gedibsə, getməmişəm, evdə olmuşam məsələn və çox elementar bir şeylərdə belə bu artıq onun beyni üçün bir konfort zona halına gəlmiş bir vəziyyət olur. Yəni, illa da kiməsə zərər vermiş olması lazım deyil, belə halda olur yəni. Mövzumuz həqiqətən maraqlı davam edir, ancaq indi müxbirimiz Lalə Bağırovanın hazırladığı istedadlı gənc sujetimiz var. Baxaq görək, bugün Lalə xanım bizim üçün hansı gəncimizi tanıdır? Gənclərin maraq göstərdiyi sahələrdən biri də geyim üzrə dizaynerlikdir ki, artıq bu ixtisasda öz aktuallığını qoruyub saxlayır. Elə bu gündə biz bu işin mütəxəssisi ilə tanış olmağa gəlmişik.
Bu ixtisasa həvəsim uşaqlıqdan bəri var. Qərar verdim ki, bu ixtisasda oxumaq istəyirəm və peşə dedim ki, universitet onsuz universitet bitirmişəm, amma yenidən ikinci təhsil almaq istəyirəm. Bu il qərar verdim və ixtisas seçimi etdim, bura gəldim. Yəni gənc məsələn uşaqlıqdan həvəsim olduğu üçün ixtisasımı, sevdiyim ixtisasın dalınca getməyə qərarlaşdırdım. Geyim dizaynı yenilikçi fikirlərin vəhdəti ilə yaranmış dizayn sahələrindən biridir. Ayla xanımın dediklərinə görə bu sahə həm də dizaynın içindəki yeniliklərdən istifadə edərək fərqli geyimlər yaradan və ya hazır geyimlərə fərdi vizuallıq verən sənətdir. Əsas vəzifələrindən biri də geyimin modelini hazırlamaq, uyğun material və vasitələri seçmək, sınaq istehsalını gerçəkləşdirmək və kataloqun hazırlanması da daxildir. Gözəl bir ixtisasdır. Hər bir kəs yəni dizaynerlik ixtisası oxuya bilər, amma heç bir insan yəni dizayner əsl dizayner ola bilməz. Çünki dizaynerlikdə kreativ, fərqli düşüncəli olur, fərqli düşünməlisən. Heç bir insanın etdiyini etməməlisən. Hər bir şey fərqli olmalıdır. Yəni heç bir işin məncə ixtisasının asan tərəfi yoxdur. Hər bir ixtisas çətindir. Bilmədiyim şeylər olurdu, yavaş-yavaş onları öyrənməyə başladım, eskizlər asan gəlməyə başlayır. Çətin tərəfləri artıq onun praktika hissəsidir, yəni nəzəri hissəni danışır, amma praktika olduqdan sonra artıq rahat gəlməyə başlayır. Fərqli bir ixtisasdır, yəni məsəl üçün demək olar ki, bütün tonlar, rənglər hamısını bilməlisən, bunu modelləşdirmədir, bunu etməlisən, bundan əlavə isə rəngləri bilməlisən və yavaş-yavaş eskizlərdə bunları etdikdən sonra artıq praktika hissəsini keçdikdə asan gəlməyə başlayır. Əgər çətinliklə qarşılaşırsamsa, bir sualım olursa müəlliməyə yönləndirirəm. Müəllimə də bilmədiyim bir hissəni mənə öyrədir. Nəzəri hissə də təbii ki olur, biraz yorucu olur. Amma praktikada hissə də artıq bilmədiyim gözlə görürəm. Geyim dizaynı sahəsində işə sahib olmaq çətin deyil. Ancaq bu həm də fərdin bilik və bacarıqlarına görə dəyişir. Bu ixtisası bitirən və sahəsi üzrə peşəkarlaşan insanlar bir çox özəl sektorda asanlıqla iş tapa bilər. Hər bir sənət sahəsində olduğu kimi, bu peşədə də diqqətli olmağımızı tələb edən nüanslar var. Tikiş tikərkən daha çox səliqəli olmaqla, məsəl üçün kökləmədir, tikişdir, düz tikişdir, gizli tikişdir, daha çox səliqəli olmalıdır. Ona yönələrim ki, daha səliqəli, ilk öncə biz səliqəyə önəm veririk ki, səliqəli olmalıdır. Bir də ehtiyatlı olmalıyam inə işləyərkən. Heç kim bizi istəmədiyimiz, sevmədiyimiz bir sahəyə, ixtisasa yönləndirə bilməz. Hər şey biz gənclərin öz əlindədir. İradə gücü ilə istədiklərimizi əldə edə bilərik. Yetər ki, istəyək. Hər bir yəni gənc istədiyi ixtisasının dalınca getməlidir. Əgər bir ixtisası sevmirsə, yəni mən oxumaq adına bunu oxuyum, bu universiteti bitirim, hər kəs edim, mən edim yox. Mən həqiqətən bu ixtisası sevirəmsə, oxumalıyam və bu ixtisasın sahibi olmalıyam. İxtisasımı dərindən öyrənib, professional dərəcədə yaxşı bir mütəxəssis olmalıyam. Gənclərə tövsiyəm budur. Bəli, qaldığımız yerdən davam edirik. Yalan danışan bir insanla Sona xanım qarşılaşdıqda özümüzü belə deyək də empatiya qurub düşünə bilərikmi ki, bu qarşımdakı niyə yalan danışma hissini duyur? Empati qura bilərik, əlbəttə empati qura bilərik, amma yəni empati qurmaq o demək deyil ki, biz onu özümüzü onun yerinə qoymaq. Empati qurmaq qarşındakı insanın nə hiss elədiyini anlaya bilmək deməkdir o vəziyyətdə. Və amma düşünmək lazım ki, bu bizə nə verəcək, yəni nəyə görə bizə qarşı yalan danışır və ya bu nə ilə nəticələnə bilər və bu bizə nə verəcək? Yəni, bu suallara biraz cavab tapmaq lazımdır və bu bizə necə təsir eləyir? Sonra xanım, ümumiyyətlə, birinin güvənini qazanmaq üçün həmin insana yalan danışmaq nə qədər güvənilir bir münasibət yaradır? Təbii ki, güvənilir bir münasibət yaratmaz, amma burada danışılan yalanın ölçüsü, danışılan yalanın belə deyə rəngi bəzən rol oynaya bilər. Məsələn, necə, valideyn tutalım tapışırır ki, dərslərini bu saada qədər yerinə yetir və ya qiymətlərin hamısı əla olsa, məsələn, günün sonunda səni mükafatlandıracaq. Müəyyən vaxtlarda qiymətləri aşağı olmuş ola bilər, amma cəhd göstərə bilər ki, insan, məsələn, gənc bunu dəyişsin, toparlasın, yəni hər hansı bir vəziyyətdən çıxış yolu tapmaq üçün yalan danışmış ola bilər. Amma artıq şəxsi münasibətlərdə və ya belə deyim, elə valideyn övlad münasibətində də elə yalanlar ola bilər ki, bu ailənin, münasibətin sonlanması ilə, uçurumu ilə nəticələnə bilər. Burada artıq ciddi bir məsələdən söhbət gedir. Bəli, mövzumuzun sonuna gəldiyi artıq. Türkan xanım, sizin buradan gənclərimizə sözləriniz necə olardı?
Gənclərimizə onu tövsiyə etmək istəyərdim ki, mən özüm də gənc olaraq. Nə olursa olsun, dürüst olaq. Həqiqətən dürüst insan axırda belə deyim, yalancının ömrü az olur, yalanın ömrü az olur. Daha doğrusu, yəni dürüst olaq valideynlərimizə qarşı, dost tanışımıza qarşı dürüst olaq ki, cəmiyyət içərisində də sevilək, hər zaman bir öz yerimiz olsun. Sona xanım, son olaraq sizin gənclərimizə tövsiyələriniz necə olardı? Gənclərimizə təbii ki, tövsiyəm ondan ibarət olardı ki, istəyir öz psixoloji sağlamlıqları üçün, istəyir qarşılarındakı insanların, ailələrinin güvənini və etibarını sarsıtmamaq üçün mümkün qədər yalan danışmağa və ya yalan üzərində nələrsə münasibətlər qurmağa yol verməsinlər. Təşəkkür edirik bugün bu mövzunu gəlib burada bizimlə müzakirə etdiyiniz üçün. Çox sağ olun, həqiqətən çox maraqlı söhbət oldu. Bəli, yalan ola bilsin ki, bir problemi həll edə bilər, amma özü ilə bərabər 100 problem daha gətirər. Ona görə elə söhbətimizin, söhbətinizin, əlaqənizin başında dürüst olmağı seçin və dürüst davam edin. Nə qədər çətin vəziyyətdə olsaq belə daim yalandan uzaq olmalıyıq, çünki kiçik yalanlar böyük yalanlara, böyük yalanlar isə saxta dünyaya gedən yolla üzləşir. Sağ olun, salamat qalın.